Mehmet'e, Mehmet'e, the gold play, Mehmet'e, Fatma'yı. İlk nöbede havafe mesele etmeye attı. Ahmet Bey hepsini söyleyip diye hansı biz müzakere eylemişim. Hem üç tarafı görüşlerde artık siz de yapabilirsiniz. Trabzon situasyonunda tutun durumu hem Azerbaycan hem Türkiye'nin hem Kürtistan'ın. Ben ilk nöbede teşekkürümü bildirmek istiyorum. Çünkü bu böyle bir teşebbüs Ahmet Bey'den geldi ve ilk nöbede elbette ki Azerbaycan kuruluşu önemliydi. Biz inanıyoruz ki üç ülke arasında hem de Azerbaycan, Gürcistan, Türkiye arasında strateji vahitler var. Ahmet Bey onu söyledi ve bu vahitleri biz daha da dertleştirmek istiyoruz ve üç ülkenin arasında emektaşlığı da yüksek seviye kaldırmalıyız. Ahmet Bey söyledi ki bazı hoşa gelmez meseleler de var bizim videonda. İlk nöbede bu münakişe ile bağlı, işgal olmuş topraklarla bağlı. Ama ben inanırım ki böyle bir konstruktif şekilde eğer bütün ülkeler, regionda olan ülkeler işleseler, bu bizim regiona çok önemli sülh ve stabilliği tespitle getirmeye olur. Ben bir anda teşekkürümü bildirmek istiyorum Ahmet Bey bu teşebbüsle ve nöbede elbette ki hem yarın ki məlumat da olacak. Şənbə günü bu həftə Kars'ta üç tərəfli iş adamları da görüşünü keçirdəcəklər və biz narıq ki, belə bir təşəbbüslər həm də mədəniyyət arası və nəqliyyat arası və sayrə nazirlərin də səviyyəsində belə bir görüşləri çox önəmlidir keçirmək. Ona görə də artıq belə bir qrup biz yaratmışıq və ilin sonunaca o qrup hansı bir iş planının üzərində işləyək və artıq konkret bir təklifləri bizə edəcək və biz onu baxılacaq, onu dəstək edəcək. Ümumiyyətlə, gəlin də təşəkkür edirəm Məhmət Bey. Çox gözəl Trabzon şəhərindir. Mən ilk dəfə burada və ilk görüntümdə çox gözəl və imkan olsa da, yaxış yapmasa da biz gəzimizi də yapalım. Təşəkkür.